Salam Aleyküm kanalımızın abonesileri. Bakın burada gördüğünüz sultanlar. Birinin ayağı beləri bu vəziyyətdədir. Bakın görürsünüz. Sultanlar satılır. Əlbəttə o sultan bu 4'ün alan olsa 4 tane alan olsa bir ayla tamam olubdur. Bakın. Her şeyler kaydasındadır. Kokinler yine Sibir Ağaç Dağı'na eyni vaxta çıkmıştı. Koşunlar onlardan biraz kabak çıktılar. İsteyen olsa alaqa saxlasın. Bir tanesi 15 manatdır sultanlar. Allah sultanlar da olunubdur. Tam özden qurtarıblar da. Yani deyim cücə vaxtıdır, yox deyil. Cücə vaxtı deyil. Tam özden qurtarıblar. İsteyenler alaqa saxlasınlar. İsteyenler alaqa saxlayanlar. Nömrəmi də yazacağım. Eğer videomuzu izleyenler, abone olmayanlar abone olsunlar. Baxın bunun da ayağı biraz əyridir bu ayağı. Parmaqları daha doğrusu baxın əyridir görsünüz. Baxın. Biraz əziyyət çəkir burada da. Ama bir müddətdən sonra yəqin ki özünü idare edə biləcək tam rahat. Bu kadar. Eğer isteyenler olsa bakın sultanları yine de araca saxlayırlar. 4 tanesini alana bir tane de onu da yanı vereceğim ki bunlar neyini baxdadır. Bir tanesi 15 manat. Çünkü çoxsu deyir qiymət niyə yazmışsan. Qiyməti bildirəndə YouTube videonu dala atır. Yenə də deyirəm. Yani bilənlər bilir, bilməyənlər də bilsin. Eğer qiymət yazmıramsa, məsələn nömrə qoyulursa, eğer xahiş olunur nömrə ilə əlaqə saxlayın. Ya mənim, ya hansı izləyicimizin nömrəsi olsa. Yani ona göre, yoxsa istəmirik ki, bildiriş gəlir. Çoxsu deyir, niyə qoymuşsan? Yani bu səndən çıxdı, belə bir şey yoxdur, nədir? Yani vardır da, faktiki vardır. Çünki bildirişlər gəlir adama ki, reklam karakterinə, reklam edirsən, neyinirsən, olmur da. YouTube'da bizim dilimizdə yəqin ki, bilir. Yoxluyurlar, videonu yüklüysən, neçə dəqiqə gözləmədə qalır. Sən videoyu yoxluyur. Eğer bir problem yoksa reklam karakterli olanda sana bildiriş gönderir ki paylaşır ama sana bildiriş gönderir kanalı bağlayabilir. Bu kadar, sağ olun.